Mən çox uzun uzadı danışmaq istəmirəm. Çünki yağın haqqında çıxış edən yoldaşlar nə lazımdır, çoxsunu deyiblər. Lakin mən də heç nə deməsəm, bu da olmaz. Yağınla biz Bakıya gələn illərdən tanışıq. Və o illərdən də bizim kəndimizə ayaq açıb, Nadiran kəndinə. Və bizim keçmiş qocalarımız deyərdilər ki, görəsən, Cabbarı, Seyidi, Xan dayını margarinla yetişən xanəndələrdən əvəz eləyən olacaqmı? Demək olacaqmış. Zaman gəldi, qocalarımızın çoxsu bunun şahidi oldu və dünyadan rahat köçdülər ki, bizim kəndimizin müqamət, necə deyərlər, həvəsini, lazımı qaydada onun zövqünü ödəyə bilən bir xanəndə varsa, o da yağıldı. Və 30 ildən yuxarı müddətdir ki, o bizim kəndimizdə, o cümlədən Abşeronun kəndlərində, Azərbaycanın kəndlərində, rayonlarında oxuyur və hələ onda, necə deyim, büdrəmək olmuyordur. Olubsa da müddətlə səsi tutulubdur, o zaman özü də nə toya gedib, nə konsertə. Oxuyanda da heç vaxt o, necə deyərlər, başqa yanlış nəfəzlərlə başqalarını aldatmayıb, çalışıb neyi varsa onu oxusun. Ondan artıq, məsələn, tarı öz pərdəsində köklətdirib həmişə. Və biz bunu şahidi olmuşuq. Və bundan başqa Yağub həm də gözəl bir insandır. Biz onun 30 ildən yuxarı bizim kəndimizə gəlişində, onun hərəkətlərində hələ yanlış bir şey görməmişik. Və bu da xanəndə üçün, ümumiyyətlə sənət adamı üçün ən vacib bir məsələdir. Mən arzu eləyərdim ki, heç olmasa xanəndələrimiz səsdə əgər gələcəkdə Yağuba çata bilməsələr, onun o mərdliyində, kişiliyində, o sözü bütövlüyündə, insanlara məsələn hörmətində onun kimi olaydılar. Uzunçuluq olmasın, mən öz sifarişi ilə istəmirdim ki, şeir yazım onun üçün. Çünki Hacıbaban haqqında yazdığım şeirdən sonra bir neçə dəfə o tənqidə məruz qaldım. Ancaq bu dəfə Yağub deyib ki, əgər sən məni şeirlə yad eləməsən, məclisimə gəlmə. Bir neçə beyt şeir oxuyacağım Yağub haqqında. Ancaq Yağubla bərabər bizim tamaşaçılarımız da yağın məni əff eləyərlər. Mən demək olar ki, bizim şəhidlərin hadisəsindən, daha doğrusu 20 yanvar hadisəsindən sonra heç bir şeir yazmamışam və belə yazmamışam deyəndə ki, təbim gəlmib ki, yazam. Əgər yazmışamsa da o qəzəllə filanla əlaqədar olmayıb və yaxud məd şeiri olmurdu. Ancaq bugün hər halda təbimə zor gəlib, bir neçə beyt şeir yazmışam, onu oxuyacağım sizin üçün. Xalqımın ey gözəl övladı, sənətkarı Yağub, bu gözəl məclisin əslində səbəbkarı Yağub, ömrüdən sərf elədin musiqiyə 50-cə il, zahirən əmma bu yaş hüsnü və şayəstə deyil. Musiqi saxlamış əvvəlki təravətdə səni, mümkün olmaz ötə bir kimsə məlahətdə səni. Sən vətən gülşəninin daim ötən bülbülüsən, sən müqamatımızın incə şirin bir dilisən, Cabbarın seyidinəm, xan dayının varisisən, deyərəm cürət ilə, bəlkə onlardan birisən. Olmamış səndə paxıllıq sənə həmkar olana, az olur beylə sifət yaxşı sənətkar olana, zövqü bərbad olana musiqini satmamsan, yad nəfəzlərlə hələ kimsəni aldatmamsan, səndə insanı sifətlər sayaram mən xeyli, o səbəbdən sənə ey dost salıb hami meyli, ses salıb bəlkə də xanəndəliyin hər yana, səni türfə yetirib Tanrı Azərbaycana, sənətin tək əməlin də dəxi olmuş salih, xalqımız ta o səbəbdən sənə oldu vali, sənə layiq görüb el gərçi əməkdar adını, etmirəm maki əhatə bu sənətkar adını, sənə layiqdir ki bundan da gözəl ad verilə, nə ki artist adını, bəlkə də ustad verilə, sən Yağubsan nəzərimdə, keçə yüz illər də, səni Yağub adı məşhur eləyib dillərdə, İstərəm mən səni əvvəlki kimi sadə görüm, bülbül asa həmişə gülşəni məvadə görüm, səsinə, könlünə həm deyməyə azar zaman, ki yetək zövqə səsindən sənin ey mürğü zaman, ya mürğü cahan.